Binəqədi rayonunda narkotiklərin qanunsuz dövriyəsi ilə məşğul olan dəstə üzvləri saxlanılıblar. Rayon polis dairəsinin əməkdaşları tərəfindən keçirilən tədbir zamanı narkotik vasitələrin qanunsuz dövriyəsi ilə məşğul olan Fəxri Həsənzadə, Tələt Muradov və qardaşı Nicatın üzərindən 26 kilogram heroin aşkar edilərək götürülüb. Bu şəxslər ifadələrində narkotikləri Kənan adlı şəxsdən aldıqlarını bildiriblər. Nə verir? Kokos. Sən, Amerika. Kimdən almışlardan almışsın? Əlalı İran vətəndaşından. Əməliyyat tədbirinin davamı olaraq paytaxt sakini Kənan Səfərov da qısa zamanda saxlanılıb. Onun üzərindən həmçinin yaşadığı ünvandan 20 kilogram yüksək təsir edici xasiyyəyə malik heroin, 2 kilogram psixotrop maddə, 127 ədəd psixotrop tərkibli həb və elektron tərəzi aşkar edilərək götürülüb. Kənan Səfərov narkotik vasitələri Instagram sosial şəbəkəsində tanış olduğu İran vətəndaşından paytaxt ərazisində müxtəlif ünvanlara çatdırmaq məqsədi ilə əldə etdiyini bildirib. Kür bundan qabaq İran vətəndaşının Instagram vasitəsilə tanış oldum və orada mənə narkotik vasitələri təklif elədi satmağa. İlk öncə nisiyə verərək güvənini qazandı, sonra başladım onun malını ünvanlara atmağa. Polis əməkdaşları tərəfindən keçirilən digər əməliyyat zamanı isə narkotiklərin qanunsuz dövriyəsini təşkil edən əvvəllər məhkum olunmuş Rafiq Məmmədov da saxlanılıb. Bu şəxsin üzərindən satış məqsədi ilə əldə etdiyi 4 kilogramdan artıq heroin aşkar olunub. Rafiq Məmmədov narkotiki TikTok sosial şəbəkəsindən Sərhəd adlı tanıdığı İran vətəndaşından satmaq niyyəti ilə əldə etdiyini bildirib. Saxlanılan şəxslərin hər biri barəsində Binəqədi rayon polis dairəsinin istintaq şöbəsində araşdırmalar aparılır.